belə deyək də, dövlətin Azərbaycanın əslində taleyini həll edən bir məsələ idi. Qacarilər dövləti məhz buna görə Azərbaycanın faciəsini yaşamaması və bu faciədən qurtulması üçün önəmli bir təklifi irəli sürmüşdü. Bilirsiniz, xanlıqlar ərazisi bir teokratik quruluşa əsaslanırdı. Daha doğrusu mütləq monarxiya quruluşuna əsaslanırdı. Və bu dövlət, kiçik dövlətlər təbii ki, Şirvanşahlar, Sacilər, Səlabilər, Rəvvadilər, Şəddadilər dövləti əslində Xürrəmizm ideyasından yaşamırdı. Eynən də sufilik ideyasının yaşamayan xanlıqlar əslində bir İslam faktoru ilə yaşayırdı. Və bu dövlətlər Xoy xanlığı, Təbriz xanlığı ya daha doğrusu İran Ərdəbil xanlığı və bu xanlıqlar özü məhz bir kiçik dövlətlər, kiçik pərakəndə dövlətlər idi. Və bu dövlətlərin xarici siyasətində vahid mərkəzçi bir ideya yox idi. Biri Osmanlı imperiyasına, biri Çar imperiyasına, biri Qacarlar dövləti ilə danışıqlara girirdi. Qarabağ xanlığı və Gəncə xanlığı daha çox Qacarlar dövlətinə loyal münasibəti var idi. Xoy xanlığı özü. Baxın, Fətəli xan Xoyskirin ailəsi belə deyək, İslam ümmətini daşıyan Şiə mənsubiyyətini daşımayan insanlar idi. Daha doğrusu məhz Səfəvilər sülaləsindən yetişən insanlar yox idi. Baxın, xanlıqlar, xalq cümhuriyyətinin ən böyük hesablayım ki tənqid olunması tərəfi o idi. Çünki Azərbaycanda İslam ümmətini sahib və xilafət sisteminə yaxın olan, loyal münasibət göstərirdi. Bu Qafqaz İslam Ordusunun yaradılması həmin bir sistemin parçası idi. Yəni burada xilafət sisteminə inteqrasiyası idi. Bu gün Türkiyədə həmin proses gedir. Türkiyədə xilafət sisteminə qayıdış prosesi gedir. Bu Azərbaycanın onunla dostluğu müəyyən dərəcədə yenidən qaytaracaq. Yenidən Azərbaycanı müstəmləkəçiliyə qaytaracaq. Və hesab edirəm ki bizim üçün böyük bir əngəldir, təhlükədir. Çünki azından ona görə təhlükədir ki, tarixən bu proses, bu hadisə ilə rastlaşmışıq. Ona görə də bu mənada biz tariximizi doğru dürüst obyektiv şəkildə qiymətləndirməliyik.
Mən razı deyiləm. Müstəmləkəçilikdən qurtarmaq yoxdur. Azərbaycan üç imperiyanın əsarəti oldu. Xalq Cümhuriyyəti dövründə bir ölkənin ərazisinə əgər ingilis ordusu yer edilirsə, xilafət ordusu yer edilirsə, yəni türk xilafət ordusu yer edilirsə, bu nəyi ehtiva edir? Və insanlarımız sanki xilafət sistemi qayıtsın deyə çağırışlar vardı. Bunun səbəbi çar dövründə mədrəsə təhsilinin olması idi. Mədrəsə təhsilindən yetişən insanlar özlərini müsəlman sayırdılar. Niyə Nuru Paşa, niyə Ənvər Paşanın Türkiyədə dövlət çevrilişi eləyəndə, Türkiyədə inqilab eləyəndə, Türkiyədə padşaha qarşı çıxanda, padşahlıq sisteminə qarşı çıxanda, dövlətə qarşı çıxanda bir eşkiyə deyirlər də ona. Eşkiyə sifində bir insan nə maraq vardı Azərbaycan xilas eləsin. Burada geosiyasi vəziyyət var idi. Önəmli bir təhlükə, erməni təhlükəsi vardı. Separatizm vardı. Çünki imperiyaları parçalayan separatizmdir. Niyə Sovet imperiyası parçalandı? Niyə Sovet imperiyası dağıldı? Orada dondurulmuş münaqişələr yaradıldığı üçün və həmin dövrdə ermənilər Osmanlı ərazisində soyqırım hadisəsi törətmişdi. Və bu soyqırım hadisəsi Azərbaycanda yaşansaydı, daha doğrusu yaşanılmışdı və bu mart soyqırımları, aprel soyqırımları göstərmişdi. Və bu bir daha göstərirdi ki, artıq ermənilər dövlət qurmaq, artıq Azərbaycan ərazisini 29 mayda, işıq ayının 29-unda artıq Azərbaycan ərazisində dövlət qurmuşdu. Və bunun arxası Gəncədə, Lənkəranda baş verəcəkdir. Və Qafqaz İslam Ordusu, xilafət ordusu dediyim, yəni Türk xilafət ordusu dediyim ordu yaradılması prosesi məhz Xristian dünyasına, yəni səlib yürüşünə qarşı idi. Səlib yürüşünün qarşısının alınması üçün idi. Hər zaman mən deyirəm ki, Səlahəddin Əyyubi kimdirsə, Nuru Paşa da odur.